Demək, ad günündən çıxıram və bir xəbərlə qarşılaşıram. TikTokda hansısa bir səhifə demək paylaşım eləyibdi ki, ən yaxın dostumla şəklimi qoyub yazıbdı ki, Aysunun yeni sevgilisi. Hansı ki 4-5 gün bundan öncə həmən şəkil özüm paylaşıb yazmışam ki, iyi ki doğdun yakışıklı kankam. Mən buradan bəzi adminlərə, səhifə adminlərinə və bəzi jurnalistlərə demək istəyirəm ki, o səhifə ilə bağlı zaten qanuni şəkildə müraciət edəcəm sabah. Buradan onu qeyd etmək istəyirəm ki, bugündən sonra mənim şəklimi, mənim icazəm olmadan hansısa bir bəylə yalan xəbər yaysanız, desəniz ki, nə bilim bu Aysunun sevgilisidir, yalan doğru fərq etmir, mənim icazəm olmadan bunu paylaşsaz, sizi məhkəməyə verəcəm, bunu bilin. Zaten qanuni yolla səhifələrinizə blok atıb sildirməkdən bezmişəm artıq. Bir dəqiqləşdirin, araşdırın, sonra böyle şey paylaşın, ayıbdır. Məsələ bilirsiniz nədir? Məsələ sizin bu paylaşdığınız yanlış insanlarda, o insanların da həyatına, şəxsi həyatına pis təsir edir bu xəbərlər. Mənim də şəxsi həyatıma pis təsir edir bu xəbərlər. Zaten mən lazımı qədəri ilə şəxsi həyatıma bağlı nəsə lazım olanda özüm bilirəm harda danışmalıyam, nə danışmalıyam. Ehtiyac olsaydı mən özüm o şəkli paylaşardım zaten. Ehtiyac duymuram ki, paylaşmıram. Sizi maraqlandıran nədir, mən onu anlamıram. Sizlə başqa cür mü danışaq, düşmən mi olaq, nə istəyirsiniz yəni? Mən sevgilim olanda deyirəm sevgilim var. Mən ümumiyyətlə şəxsi həyatımda olsun, ümumiyyətlə bütün həyatımla bağlı nə baş verirsə, mən bunu izləyicilərimin göz önündə yaşayan insanam. Amma hər kəsin bir şəxsi həyatı var. Mən bildirmək istəsəm mənim həyatımdakı insan kimdir, bildirərəm. Çünki nə evli deyil, nə bir şeysi, o da subay, mən də subay. Ama ne gerek var ki? Ben ihtiyaç duymuramsa siz kimsiz buna karışırsınız?